Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dilarə Əliyeva həyat yoldaşı ilə vidalaşıb. Oxu24.com haber verir ki, ötən gün Saray qəsəbəsində dəhşətli qazada Oktay Əliyevin idarə etdiyi Toyota Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb və hadisə nəticəsində Oktay Əliyev vəfat edib. Hadisədən şok keçirən həyat yoldaşı Dilarə Əliyeva Oktay Əliyevin məzarı üstə onunla vidalaşıb. Allah rəhmət eləsin, ruhu şad olsun.